Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Ulu Öndər Heydər Əliyevin Quba şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət ediblər. Quba Olimpiya İdman Kompleksində yenidən qurma, əsaslı təmir və tikinti işlərindən sonra yaradılan şəraitlə tanış olub, Quba Abad Factory qablaşdırma vasitələrinin istehsalı müəssisəsinin açılışında iştirak ediblər. Prezident İlham Əliyev Quba Qonaqkənd avtomobil yolunun açılışını da edib. Dövlətimizin başçısı İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Heydər Əliyev Fondu tərəfindən Qubanın birinci Nüqədi kəndində inşa olunmuş bir nömrəli tam orta məktəbdə, Qonaqkənd qəsəbəsində yeni inşa olunan mədəniyyət evində yaradılan şəraitlə tanış olub və Qonaqkənd qəsəbəsinin sakinləri ilə görüşüb, qəsəbə sakinləri ilə birgə Ulu Öndər Heydər Əliyevin Qonaqkənd qəsəbəsində ucaldılan abidəsinin önünə gül dəstəsi qoyublar. Sonda xatirə şəkli çəkdirilib. Bununla bağlı hazırlanan bir neçə reportaja ASTV xəbərin növbəti buraxılışında baxa bilərsiniz.